Sumqayıt şəhərində 1941-1945-ci illər Böyük Vətən müharibəsinin 70 illiyi münasibəti ilə ümumşəhər tədbiri keçirildi. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov, icra aparatının rəsmiləri, bütün idarə müəssisə rəhbərlər, Böyük Vətən müharibəsinin iştirakçıları və minlərlə şəhər sakinləri iştirak etdi. Öncə Böyük Vətən müharibəsində iştirak edərək dünyasını dəyişmiş soydaşlarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov və idarə müəssisə rəhbərləri Böyük Vətən müharibəsində həlak olanların xatirəsinə ucaldılmış abidənin önünə gül dəstələri qoydular. Eldar Əzizov 2-ci Dünya Müharibəsinin iştirakçıları olmuş Sumqayıt veteranları ilə görüşərək faşizm üzərində qələbənin 70 illiyi münasibəti ilə onları təbrik etdi. Tədbirdə məktəblərin iştirakı ilə hərbi parad keçirildi. Parad sakinlərin böyük marağına səbəb oldu. Düşmənlər eşitsin, bilsinlər bunu, məğlub edə bilməz Türkün oğlunu. Düşmənlər eşitsin, bilsinlər bunu, məğlub edə bilməz Türkün oğlunu. Geriyə qayıtmaz, batsa da qana, yola sal döyüşə gedirəm ana. Gülər Qulyova, Elburs İsmailov, Dünya TV.